Salam, əziz və hörmətli seçicilər. Artıq seçkidən, səsimə günündən bir neçə gün keçmişdir. İlk öncə hamımıza dərin təşəkkürümü bildirirəm ki, gəlib zəhmət çəkib bizə səs verdiniz. Və bildirmək istəyirəm ki, biz sizin bizə verdiyiniz dəstəklə artıq hər bütün məntəqələrdə üstünlüyü ələ aldıq. Lakin çox təəssüflər olsun ki, bizim səslərimiz, bizim elə öz kəsçilərimiz, yerlilərimiz tərəfindən qəddarcasına uğurlandı və saxtakarlıqlara yol verildi. Bu saxtakarlıqların içərisində bəzi məktəb rəhbərləri, icra nümayəndələri, komissiya sədrləri, müəllimlər, hətta həkimlər belə var. Mən çox təəssüf edirəm ki, bu hal baş verir. Çünki bu seçkidə dünyada analoqu görünməyən super bir seçki növü nümayiş etdirildi və Avropaya belə biz dərs verə bilərik ki, bizdə bu cür seçki var. Onlar da yəni bu seçkidən keçirsinlər. Çox əla və adidir. Səs vermək olur, xalq gəlir, məsələn, bu namizədə səs verir. Axırda isə səslər sayılmadan götürülüb, qaçılıb və başqa namizədə adına yazılır. Bu, ən adi seçki növüdür, sadə növüdür. Yəni, burada zəhmət çəkmək də ehtiyac yoxdur. Lakin mən çox pisliyirəm bunu. Və sual vermək istəyirəm həmən saxtakarlığa. Siz nə cürətlə xalqın etimad etdiyi, səs verdiyi bir adamın səslərini uğurlayıb 10 manata, 5 manata gedib başqasına satırsınız? Çox acınacaqlı bir vəziyyətdir. Və bu sübut edir ki, artıq Azərbaycanda heç bir zaman şəffaf seçki olmayacaq, heç bir zaman demokratiya olmayacaq. Ümumiyyətlə, biz o sözü çıxarmalıyıq öz lüğətimizdən. Biz əsrin əvvəlində 114 min kvadrat kilometr əraziyə malik olmuşuq. Daha ondan əvvəl cənubdakı torpaqları da nəzərə alsaq, 650 min kvadrat kilometr ərazi. Daha öncə geçsək tarixə 2 milyon kvadrat kilometr ərazi Səfəvilər dövründə olub. Bəs hanı o ərazilərimiz? Nəyə görə biz ətraf qonşularımızdan sadəcə çox ola-ola bir gün gəlib 54 min kvadrat kilometr ərazidə qalmışıq? Mən cavab verim o sualı. Nə qədər aralarımızda belə saxtakarlar, ikiyüzlülər varsa, belə necə deyim, onlara ad tapa bilmirəm deyim, varsa, əlbəttə ki, biz məhkumuq bura. Çünki əsrin əvvəlində 114 min kvadrat kilometr, onlar bizə ötürdülər babalarımıza 97.3 min kvadrat kilometr, onlar da öz övladlarına 86 min kvadrat kilometr tamında altı, biz isə övladlarda nə ötürə bilirik? 50 neçə min kvadrat kilometr. Hanı bizim 22%? Biz düşməni xaricdə axtarırıq. Düşmən xaricdə deyil. Budur, içərimizdə. Bizim öz kəsçilərimiz, bizim öz icra nümayəndələrimiz, bizim öz, nə bilim, komissiya sədrləri, müəllimlər, hətta həkimlər belə var olarsınız. Mən o müəllimlərə sual verirəm. Ay müəllim, sən niyə bu saxtakarlığı verirsən? Cavab verir ki, məni məcbur. Deyirəm, sənin məcburiyyətinin ucubatından biz Şuşanı itirdik, Xankəndini itirdik, nə bilim, Füzulunu itirdik, Cəbrəli itirdik və gəlib bu vəzifədə çatmışıq. Çünki məcburiyyət silsilə təşkil edir. Bugün seçkidə bu saxtakarlığa məcbur qalan insan sabah vətənini də satmağa məcbur qalır. İnanın ki, bunu eləyəcək. Çünki bugün saxtakarlıq eləyən müəllimlər səhərsi gün dərsə çox sakit halda gəlirlər, işlərinə də davam edir, bəzi müəllimləri deyirəm. Heç nə olmamış kimi, elə bilirlər, çox şərəfli bir iş görürlər. Seçilən seçildi. Axı bizim öz bir-birinin önlərinizi götürəcəyik, bir-birinin xeyşərinə gedirik. Biz ədalətli cəmiyyət qurmaq istəyirik, biz hüquqi dövlət qurmaq istəyirik. Buna bir abırçılıqdır. Çox çətin bir vəziyyət yaranır və mən bu seçkiləri bir mənanı tanımıram, bunu seçki də adlandırmıram. Çünki Azərbaycanda şəffaf seçki keçirmək üçün ilk növbədə dairə mərkəzi seçki komissiyasının üzvləri dəyişməlidir. Sözsüz şərtsiz dairə seçki üzvləri dəyişməlidir. Məntəqə seçki komissiyasının bütün üzvləri dəyişməlidir. Üstə gəl məktəb direktorları dəyişməlidir.
Bələdiyyələr dəyişilmədi. Nəyə görə? Çünki məntəqələrin əksəriyyətində baxırsan ki, komissiyanın sədri, sonra ondan sonra gələn üzvlər xalaoğlu, bacıoğlu, bibioğlu, əmioğlu, dayıoğlu, bacı, qardaş, gəlin. Bu necə oldu? Bəs haradadır burada ədalət? Və burada hansı şəffaf seçkilər danışmaq? Seçki günü biz dairə daxil məntəqələri gəzdik. Saxtakarlığın super növü ilə tanış olduq. Və bizə aydın oldu ki, artıq biz bu seçkidə nəsə gözləyə bilmərik. Bugün məni söydü, mən onun cavabını verdim. Lakin Xadir Rəcəbli üçün canfəşanlıq eləyən insanlara da sözüm budur ki, o insan sizi söydü, siz necə həzm edirsiniz? Mən həzm eləmədim. Kim həzm elədi, nüş olsun ona. O insanlara nüş olsun ki, Xadir Rəcəblinin söhüşünü həzm elədilər. Və gedib ona yatarlıq, yaltarlıq elədi. Belə insanın məzarına da, xeyrinə şəhərinə də getmək düzgün deyil. Çünki sabah bura erməli gətsə, onlar ermənilər də inanın ki, bu torpaqlarda satarlar. Çünki onların qanında var, onların uşaqlarının qanında da var, onların nəvələrinin qanında var. Belə saxtakarlar bu ölkədə artıq qalması bilə düzgün deyil. Ona görə də mən seçicilərimə dərin təşəkkürümü bildirirəm ki, gəlib zəhmət çəkdilər, səs verdilər və əmin olsunlar ki, onların səsi boşuna getməmişdir. Biz haqqımızı arayacaq. Prezidentə də artıq dərəcədə müraciətim budur ki, hörmətli prezident cinayətkarların, saxtakarların, cinayətkarların məsuliyyətə cəlb olması, saxtakarların məsuliyyətə cəlb olmasını istəyirəm və təkrar seçki keçirməsini istəyirəm. Söhbət mənim seçilməyimdən getmir. Qoy xalq qələbə çalsın. Qoy saxtakar dağına çalmasın. Qoy bizim səsimiz yelə getsin, amma o saxtakarlara getməsin. Və əminəm ki, bizim səsimiz işləyəcək və bu haqda ölçü götürüləcək. Digər acınacaqlı vəziyyət isə polisin birbaşa həmin saxtakarlıqlara dəstək verməsi, müşahidəçilərə hücum eləməsi və onların səsi götürüb qaçması şərəf yaradır. Bəzi polislər var. Polis asayişi qoruyandır. Polis öz funksiyasını bilmir artıq. Və inanıram ki, cənab prezidentimiz mənim səsimi eşidəcək və cinayətkarları qısa zamanda məsuliyyətə cəlb edəcək və məzahir müəllimdən də xahiş edirəm artıq dərəcədə sizə göndərdiyimiz dəlillərə diqqətlə baxasınız, siz təcrübə sahibsiniz və diqqətlə onu araşdırasınız və 74 saylı Lənkəran kənd seçki dairəsinin nəticələrini ləğv edəsiniz. Artıq dərəcədə xahiş edirik, lazım olarsa yenə dəlillərimiz var, göndərərik. Çox sağ olun, təşəkkür edirəm.